Zəfər Muzeyi Fondunun təşkili üçün ötən ilin yanvarından bugünə dək 7224 eksponat toplanılıb. Mədəniyyət Nazirliyindən qeyd edilib ki, bütün eksponatlar Azərbaycan İstiqlal Muzeyində yığılır. Eksponatlar vətən müharibəsində iştirak edən hərbçilərə, həkimlərə, şəhid olanlara, qazilərə məxsus şəxsi əşyalar, sənədlər, işğaldan azad edilən ərazilərə aid maddi mədəniyyət nümunələri və xəritələrdən ibarətdir. Bir neçə şəhid ailəsi övladlarına məxsus bütün orden və medalları muzey üçün təqdim edib.